İyulun 19-undan start verilən uşaqların məktəbə qədər təhsil müəssisələrinə elektron qəbulu davam edir. Hazırda ölkə üzrə məktəbə qədər təhsil müəssisələrinə sorğuların verilməsi prosesi aparılır. Bunu məktəbə qədər və ümum təhsil üzrə Dövlət Agentliyinin məktəbə qədər təhsilin təşkili şöbəsinin müdiri İlahə Rəsulova deyib. O qeyd edib ki, bugünə qədər ölkə üzrə ümumilikdə 11.285 sorğu təsdiq edilib və həmin sorğular üzrə uşaqlar aidiyyatı bağçalara qəbul ediliblər. Ölkə üzrə valideynlər, hansı valideynlər ki, kabineti yoxdur, kabinet yaratdılar və 19-u regionlar Naxçıvan Muxtar Respublikası, 26-sı isə Bakı üzrə valideynlər artıq, bütün valideynlər artıq deməli, bağça seçiminə başladılar. Və qeyd etmək istəyirəm ki, ölkə üzrə 1670 bağça fəaliyyət göstərir ki, deməli, hal-hazırda Bakı çıxmaq şərti ilə regionlar və Naxçıvan üzrə 11.285 sorğu var. Sorğu nə deməkdir? Yəni artıq uşaqlar bağçaya qəbul olunurlar.